Allah'ım olsun. Ana kim? Ana kim yok? Analarda onunla olan eşkiden bir zerre de olurlar ana. Anaların anasıdır. Varlık aleminin anası. Eşkin özüdür. Sevginin özü. Onun kanı bir üstünde bak karalır. Deyir ki bir gün neçə gündür Fatıma evde gəmlidir. Peygamber getirir artık Hazretleri ki Fatıma'nın halı yaxşı deyil. Onu gəmləndirən nədir kızım? Hemen fikirləşdim günahkarların naqibətini narahat oldu. Necə olacaq? Ana da ana. Ana necə olur? Ana deyir görürsən oğlum necə olacaq? Sənin hər gündəli problemin var, dərdin sərin var. Onun için önəmlidir. O sənin dərdini çəkir. Bu ilki mevludu gəlin belə qaldıyaq, belə başa başa. Bu iki mevlubda imkan olsa, hansısa burada hərəmdə Əhl-i Beytin mənsubları olan ziyarətgahlar var. Girib ziyarət edir, orada elə xanım zəhralı yad edir, kirkət namaz kılın. Ama bilin ki, o sizi sevir. Axır nəfəsində də əlini duaya qaldır. İlahi, hamd verirəm sənin məzlum əlinin haqqına, başının üstündə olan bu ağlayan, bu yetim uşaqların haqqına bizi sevənləri bağışla. Peyğəmbər ümmətini bağışla. Bütün bəşəriyyətin anası. Bax, belə bir şəxsiyyətin mövlud günü gəlir. Hamınızı təbrik edirəm. Qarşıdan gələn bu mövlud münasibətilə xanımlarımızı təbrik edirəm. Azərbaycan xalqını təbrik edirəm. Bütün insanlığı təbrik edirəm ki, Fatimə bu yer üzünə qədəm qoyub. Bu bütün bəşəriyyətə təbrik düşür. Buna görə ki, elə bir şəxsiyyət bu dünyaya gəlib, bu dünyaya qədəm qoyub. Allah bizi onlardan ayrı salmasın. Allah onların bizə olan sevgisini bizə çox görməsin inşallah.